Deməli, nə baş verəcək? Biz Azərbaycan xalqını gec və ya tez çağıracı küsələrəcək, amma qalxına bəstdir da. Bunlar bütün əndazələri aşdılar. İnanmırsınız? Baxın görün, Bakı göbənə nə baş verir. Burası Bakı Azərbaycandır. Atış TV adlı bir TV-dir. Bu Atış TV bayraq kimi bayrağıdır belə ton ortasında Bakıda nümayiş etdirirlər. Sevinç Şadlıq Sarayıdır bu haradısa. Bu Atış televiziyası məndə olan məlumata görə, mən səhv eləmirəmsə, Türkiyədə yaşayan Leyla deyəsən bir xanım var. Leyla idi ya. Adı nə idi o xanımın? Talış qızı idi. Talış balası idi və deyəsən talışların problemlərini tez-tez danışır. Mən bilən o kanaldı. Niyə bu kanalda bu gedib mən bilmirəm. Bu bayraq kimi bayraqdır belə. Xahiş edirəm diqqətə baxın. Bu Bakının göbəyidir. Bakıda. Buyurun. Bu nə bayraqlardır belə? Baxın. Qadınlı kişili poz verirlər. Geyimlərindən bunlar PKK-çıları oxşuyurlar. Düzdür mü? Mən buradan hürmətli Zaur Qaribovuna müraciət edirəm. Reaksiya TV-nin aparıcısına. Çox xahiş edirəm mən Zaur Qaribovundan ki, bu kadrlara da bir münasibət bildirsin. O gün o Şadlıq Sarayında namaz qılanlara münasibət bildirdiyi kimi. Çox xahiş edirəm mən Zaur və sizdən. Mütləq bu barədə bir fikir bildirin və dövlət orqanlarına müraciət edin. Lütfən. Mən çox mənə xoş oldu Zaur Qaribovlu. Dünən ya şüşümündən qabı mənə atdılar belə bir kadrları ki, siyazəndə hansısa bir molla İran ağzı ilə təbəqat aparırmış. Hətta sataşıbdı Zaur Qaribovuna. Zaur Qaribovlu efirdən mühafizə orqanlarına müraciət elədi və sonra bir məlumat mənə atdılar ki, günorta onu həbs elədilər həmin adamı. Siyazəndəki o axunddur, molladır kimsə, onu həbs eləyiblər. Bu da o deməkdir ki, Zaur bəyin sözünə dövlət çox ciddi reaksiya verir. Ona görə mən burada xahiş edirəm Zaur Qaribovundan ki, mütləq bu kadrlara fikir bildirsin və yenə də müraciət eləsin mazur olanlarına. Təbii ki, Əlin Ağliyev bizi eşidəsi deyil, Kamran Əliyev də bizi eşidəsi deyil. Çünki bu adamlar özləri rüşvətxor adamlardır, cinayətkardırlar. Və Azərbaycanda, baxın dostlar, bunların geydiyi maykalara baxın, bunların arxasındakı yazılara diqqətlə baxın. Azərbaycan, Kürdistan. İləm Əliyevin nə etmək istədiyini siz gələ soru anlayacaqsınız. Kürdistan. Bakının göbəyində. Bura Azərbaycan deyil, bura Kürdistandır dostlar. Düşmən artıq məşhur bir söz var, tazının yabarığından tülkü gəlib samanlıqda balalayar. Tazının yabarığından tülkü gəlib samanlıqda balalayar. Belə bir söz, batırlar sözü var deyəsən. Düzdür mü? Səhv demədim. Bakının göbəyində gönlə baş verir. Ya kimsə Azərbaycan bayrağında qaldırırlar. Bu nə məqsədlə belə olur? Mən buradan müraciət edirəm şəxsən Rəcəb Tayyib Ərdoğana. Türkiyənin Cumhurbaşqanı, hörmətli Cumhurbaşqanımız Rəcəb Tayyib Ərdoğana. O bilsin ki, qardaşım dediyi adam Azərbaycanda onun üçün nələr hazırlayır. Dostlar, çox maraqlı kadrlardır bu kadrlar. Mən Atış TV-nin aparıcılarına təşəkkür edirəm ki, bu kadrları yayıblar. Halal olsun. Ki, ən azı
ictimailəşdirib eliblər ki, Azərbaycan xalqı görsün, nələr baş verir. Dostlar, bu Sevinç Sardadır bu köhnə teatr, bilən var yoxsa yox? Bahardadır bu. Aha, bu bayraq yığışdırıldı, bu Azərbaycan bayrağı yox, öz bayraqları da yığışdırdılar. Aha. Əsəl vətənlər, ölkədə nə proseslərin getdiyini anlamağınız üçün məncə bu da yetər. Bir dənə bu yetər. Bu mənim 6 il apardığım iş boş şeydir. 1998-ci ilə 29 iyununda o dəmir barbaqlar arxasından sizlərə verdiyim mesaj da boş şeydir. Onu bu qadı kifayət eləyər, elə deyilmi? Şimdi bu adamı tanıyan var yoksa yok. Güzel milli geyimleri var, güzel rəqsləri var. Ama boşa düşmedim ben. Azerbaycan'da, Azerbaycan'ın merkezinde bu PKK bayrağını kaldırmakta məqsədlənilmədi. Bu adam deyirsən boşa düşmedim. Bu Mehmet neydi onun adı? Onun uşağı da bir şey bu. Bu tanıyan var mı adamı? Mənim çox tanış geldi. Adam Mehmet nədi bunun? Deyirsən Mehmet'dir de o. Qara Qaray metrosunun altındadır, üstüdür bu. Metro Qara Qarayev. O sifətdə mənə çox tanış gəldi o adam, dostlar. Məncə o Lənkəranlı idi. Onu həbs eləmişdilər, mən bilən. Amma bu toyda nə edir bu? Başa düşmədim. Dostlar, başa düşdünüz nə baş verir? Başqa daha nələr lazımdır ki, Azərbaycan xalqı anlasın ki, onun başı üzərində hansı təhlükə dolaşmaqdadır. Xudayar bəy, bəli, bəli, mən həmin Taraş dostumuzu oxşatdım onu. Onu həbs eləmişdilər. Onun vaxtı ilə mən müdafiəsində qalxmışam, həmin adamın oxşatdığım adam odur səyər, Hilal Məmmədov. Səhv eləmirəm, Hilal oxşatdım onu. Sonra da Hilal düz mənim əleyhimə. Qoşuldu ki, arlarsın, mənim əleyhimə danışır. Təbii da var, amma mən Hilalı müdafiə eləmişəm. Mənim ona hörmətim var. Qiyabı olaraq, şəxsi belə bir dostumun münasibətimiz olmayıb, amma bir ziyarı kimi mənim ona hörmətim var. Mən əyə odursa, o Hilal Məmməd olursa, mən oxşatdım. O insan da ola bilər bir-birini oxşasın. Dostlar, gördünüz nə baş verir Bakının mərkəzində? İndi mən burada müraciət edirəm Türkiyənin Hörmətli Cümhurbaşqanımız Rəcəb Tayyib Ərdoğana, onlar da müxalifətçilərə. Onlar başa düşürlərmi ki, İlham Əliyev Azərbaycanda hansı siyasətə aparır? Bərzanini Amerikanın prezidenti kimi dəvət edir Azərbaycana, qəbul edir ondan yüksək səviyyədə və onun bayrağını qoyur, legitimləşdirir. Heç Ermənistan uşaq qələt eləmiyib. Dostlar, isə Ermənistanı qələt eləməyib. Çünki dövlət olaraq özünə hörmət edir Ermənistan ki, gedib hansısa bir bölgə, bir muxtariyyətin əldə qayırma, bir muxtariyyətin bayrağını yatsın, dövlət, müstəqil dövlətdən yanaşı qoysun. Bu İlham Əliyevin əsr mövqeyi budur. O sözü, nağılları yox, mən bilərəm nə vaxt, nə, necə eləyərəm, ay Qarabağ buradan gəldim, mən Tərtəbəyə getdi, bunlarımızı boş şeylər yazıca qalsın. Əməl budur, artıq Bakının göbəyində PKK bayrağını qaldırıb sənə meydan oxuyur. Nələrin olacağını siz dərk edə bilirsiniz? Bir qədər də biz asta gəlli eləsək, gözləsək ki, bunlar bərkisindən, möhkəmlənsinlər, hər yer silahdan doldursunlar. Və 100 dənə silahlı kişi bəs ki, Bakını 2 saatda boşaldaram mən. 2 saat, anlıqsanla. 2 saata, bəlkə 2 saat çəkməz. Bakını 2 saatda boşaldarsan, bir dənə panika salarsan ki, silahlı insanlar hücum ediblər, Terroristlər gəldilər, göstərin. Millət hamısı dənizin ortasındadır. Bunun mexanizmi çox sadədir dostlar.
Çox sadədir. Bu da qardaş yazır ki, güllü-gül yazın, güllü-gül yazın, xanım deyəkin, ya da kütlə Noruz bayramını qeyd edirlər. Noruz bayramını biz də qeyd edirik. Noruz bayramı kütlərin şəxsi bayramları deyil. Bir çox xalqlar Noruz bayramını qeyd edirlər. Amma bu bayramda PKK-nın bayrağı niyə qaldırılmalıdır ki? Niyə? Ümumiyyətlə, bayraq haqqında mən bilmək istəyirəm. Azərbaycan bayrağı niyə, misal üçün, o məclisdə kimsə kürəyinə vırıb daşımalıdır o bura? Niyə? O bayrağın istifadə olunma qaydaları var, yeri var, elə hər yoldan gecən o bayraqdan yapışıb dırmaşa bilməz ki.